Avro 2020'de mübarizə aparan qardaş ölkə təmsilçisi Bakıdadır. Bu baxımdan Sokar Türkiyə bununla bağlı Türkiyə Bakıdə müsafir deyil. Evində adlı maraqlı video rolik hazırlayıb. Ev, sana yürəkdən inananların olduğu yerdir. Ev, en büyük desteği bulduğun yerdir. Videoda bildirilir ki, ev sənə ürəkdən inananların, ən böyük dəstəyin olduğu, səninlə qürur duyulan, içində qardaşının olduğu yerdir. Evinə xoş gəldin Türkiyə. Türkiyə Azərbaycanda qonaq deyil, evindədir. Türkiyə Bakıdə misafir deyil, evində. Evinə xoş gəldin Türkiyə. Qeyd edək ki, Türkiyə millisi iyunun 16-sında US-lə, 20-sində isə İsveçrə ilə Bakı Olimpiya stadionunda üz-üzə gələcək. Türkiyə-US maçını izləyənlər arasında Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan və Azərbaycan Prezidenti İlham Əliyev də olacaq. Bu barədə Rəcəb Tayyip Erdoğan Ədalət və İnkişaf Partiyasının parlamentdəki fraksiyasının iclasında bildirib. Stat, Azərbaycanda keçiriləcək ikinci oyunu qardaşım İlham Əliyevlə birlikdə izləməyə gedəcəm. Statın sonu.